Salam herkese, hoş gördük sizleri. Hello everyone, welcome to my channel. Kanalıma hoş gelmişsiniz. Sizinle yine ben Aygül Ben Asif. ve biz bir yerde size ders geçmeye çalışacağız. Görək necə alınır bu dəfə. Gəlin başlayaq. Let's go. Bəli, və burada Unit 1, Lesson 1, vocabulary, lüğətimiz var. Lüğətimiz demək rəqəmlərdir, saydı. Və burada görürsünüz bu işarəni. Nə idi bu işarə? Listen and point. Qulaq asaraq göstərməliyik. Əslində burada iki dənədir. Yəni track 4 and track 5. Mən sadəcə track 5-ı saxlamışam. Niyə? Çünki burada eyni mahnıdır. Sadəcə birində listen and point-dır. Qulaq asıb göstərməliyik. Digərində isə listen then echo. Yəni qulaq asıb onu təkrar eləməliyik. Sadəcə eyni mahnı olduğuna görə, eyni şey oxuduğuna görə mən təkrar-təkrar qoymadım. Və bir dənə audio qoymuşam, yerləşdirmişəm bura. Yəni sadəcə siz eyni mahnıyı təkrar-təkrar qulaq asıb, yəni təkrar edərək həm onunla bir yerdə öyrənə bilərsiniz, həm göstərə bilərsiniz. Orada neçəni deyirsə, gəlin birinci qulaq asaq, sonra davam edəyək. Track 5. Listen, then echo. Vocabulary. Vocabulary. One. One. Two. Two. Three. Seven. Okey, və qulaq astıq. Gördüyünüz kimi rəqəmləri sadəcə saydı və mən də sizə onları göstərdim. Gəlin indi Asiflə bir yerdə bir daha təkrar edək. Gəl Asif, neçədir bu? One. One, yəni bir. Sonra? Two. Two, iki. Three. Three, üç. Four. Four, dörd. Five. Five, beş. Six. Six, altı. Six. Seven. Seven. 7 8 8 9 9 10 10 Və Asif, yəni təbii ki, bu məncə də bu yaşa qədər uşaqlar artıq bunu bilirlər, amma yenə də bilməyən uşaqlarımız da var. Bu normaldır və ona görə biz bunları saydıq, amma yəni Asif bilir deyə sadəcə Asif artıq rəqəmi göstərəndə onu oxuya bilir. Yəni bunu bilir Asif. Və keçək digər mahnımıza. Yəni burada məncə qaranlıq qalan heç bir şey olmadı. Və sadəcə rəqəmlərdir. Bunları da saydıq. Hamısının da transkripsiyası var və sizlə bir yerdə bunu tələffüz də etdik. Əgər çətinlik çəksəz, yenə də mahnıya qulaq asıb burada tələffüzünə qulaq asa bilərsiniz. Və keçdik növbəti səhifəmizə. Və növbəti səhifədə gördüyünüz kimi Hi Friend mahnısıdır və gəlin bir yerdə həm qulaq asaq, həm də izləyək. Track 6. Listen and sing. Then act it out. Hi, friend. What's your name? Seven and eight. My name's Kate.
Bəli, bəli, gördüyünüz kimi qulaq asdıq və izlədik. İndi Asiflə bir yerdə həm oxuyaq, həm tərcümə, həm izah edeyim sizə. Okay, hi friends, salam dostum. Bəli, Asif oxuyaq. 1, 2, 3. 1, 2, 3. My name is Lee. My name is Lee. Okay, və burada gördüyünüz kimi transkripsiyaya bir bunda yazmışam və bir bunda. Niyə? Çünki hamısı təkrar gedir. Hamısı eynidir, sadəcə adlar fərqlidir. Bir də rəqəmlər, rəqəmlər də bir iki səhifədə var idi. Ona görə yazmadım. Yəni transkripsiya orada var. Və izləri görürsüz, iz. Burada apostroflandı, amma burada açıq variantındadır. Əslində mahnıda belə deyir. My name's Nick. My name is demir. Sadəcə yəni aydın olsun deyə bunları yazdım ki, yəni bunlar hamısı burada dedikləri izdir. What's your name? My name's Nick. My name's Nick. Yəni belə gedir. Okay. Və devam edir Asif. 1, 2, 3. 1, 2, 3. My name's Lee. My name is Lee. My name is yox. My name's Lee. My name's Lee. Okay. Hi. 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 What's your name? What's your name? Bəli, nə deyir? 1, 2, 3, mənim adım Lee. Salam, salam, sənin adın nədir? Və yenə də davam edir. 4, 5, 6. 4, 5, 6. My name's Nick. My name is Nick. My name is yox. My name's. My name's Nick. Afərin. 4, 5, 6. 4, 5, 6. My name's Nick. My name is Nick. My name is yox. My name's. My name is Nick. Hi, hi, what's your name? Hi, hi, what's your name? 7 and 8. 7 and 8. My name's Kate. My name is Kate. 7 and 8. 7 and 8. My name's Kate. My name is Kate. My name is Dirsan. My name's. My name's Kate. Hi, hi, what's your name? Hi, hi, what's your name? 9 and 10. 9 and 10. My name's Jane. My name is Jane. 9 and 10. 9 and 10. My name's Jane. My name is Jane. Sən my name is deyirsən. Bax, görürsünüz, öyrəşib my name-izə və my name is deyir. Amma burada my names birləşikdir. My names. My names. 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 Okay, my name's Jane. Yəni, düzəldin səhvini. Qoymayın ki, səhvini, yəni, bu davamlı eləsin. Bye, bye, bye. Bye, bye, bye. Goodbye. Goodbye. Bəli, yəni, burada artıq başqa bir şey yoxdur. Mahnıda tərcümə elədik və oxumaqda onu yenə deyirəm. Amma Asif inşallah oxusun. Yenə video çəkib atacağım. İnanın, o mahnını oxuyandan sonra, keçən dəfə mahnıdan, sadəcə haradasa nəsəlində oyuncaqla oynayanda da arada görsən, yəni, öz-özünü oxuyur. Yəni, dil açılır. Bilmirəm, yəni, eləyirsiniz ya yox, amma eləməyinizi məsləhət görürəm. Bəli, bu dəfəki dərsimiz də bu qədər. Bu dəfə sizlə sağollaşırıq. İnşallah kanalımı bəyənərsiniz, sizə subscribe eləyərsiniz, yəni abunə olarsınız və zəng işarəsində qoysanız, hər də təzə video gələndə sizə bildiriş gələcək. Okay, goodbye, see you. Aşif. Goodbye, see you. Goodbye, sağ olun.